Bakıda 77 nömrəli xətt avtobusunda sərnişinlə sürücü arasında mübahisə düşüb. Bununla bağlı video görüntü sosial şəbəkədə yayımlanıb. Yaranmış vəziyyətdən şikayətçi olan sərnişin qeyd edib ki, havanın yağıntılı olmasına baxmayaraq, kafelərdən birinin qarşısında dayanan 77 saylı xətt avtobusunda 45 dəqiqə sürücü olmayıb. 45 dəqiqə sonra sürücü ilə birlikdə gələn dispetçer içkili olduğundan avtobusun gecikməsinə etiraz edən sərnişinlərlə mübahisə etməyə başlayıb. Dayanacaqların birində dispetçer mübahisə edən sərnişinlərin biri ilə avtobusdan düşüb əlbəyaxa dava etməyə cəhd göstərsə də onları ayırıblar. Bu zaman sürücü də avtobusdan düşüb həmin o etiraz edən sərnişinlə mübahisə etməyə başlayıb deyə şikayətçi belə bir açıqlama verib, məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə sorğu ünvanlanıb. Sürücünün baş vermiş insidentə hər hansı aidiyyəti olmayıb deyə 77 saylı xətt üzrə daşıyıcı şirkətin nümayəndəsi də belə bildirib.